əsasən arıqlamaq istəyənlərə həm faydalı, həm də xətsiz bir həll yolu kimi görünən soğan suyu çox insanın seçimi olub. Soğan suyu mioma, polikistoz ovari sindromu, xoş xasiyyətli prostat böyüməsi, tük çevrilməsi, hamilə qalma, menopauza kimi xəstəliklərin müalicəsi məqsədi ilə istifadə edilən bitki mənşəli üsuldur. Soğan evdə istifadə etdiyimiz tərəvəz olmaqla yanaşı, tərkibindəki B, C və A vitamini, yod, silis, fosfor, kükürt kimi maddələr, antibiotik funksiyası yerinə yetirən tərkiblər və həzmi rahatlaşdıran fermentlərə malik olan şəfalı bir tərəvəzdir. Soğan yeyilən ölkələrdə xərçəng riskinin az olduğu təsbit edilib. Evinizdə hazırlaya biləcəyiniz soğan suyunu 15 gün boyunca şəfa qaynağı olaraq istifadə edə bilərsiniz. Soğan suyunun faydaları nələrdir? Gəlin birlikdə baxaq. Qadınlarda meydana gələn şokolad kistası və mioma yaranmasına qarşı müalicəvi təsiri var. Polikistoz ovari sindromunun müalicəsində faydalıdır. Menstruasiya pozğunluğunu qaydaya salır. Menopauza şikayətlərini azaldır. Axıntılarda faydalıdır. Tük qatlanmasında faydalıdır. Hamilə qalmaq istəyənlərə çarə olacaq. Çox qadın bu üsulla hamilə qalmışdır. Həzmi tənzimləyir. Dəridə çıxan sızanaqlara müalicəvi təsiri vardır. Tərkibindəki sulfoid sayəsində antibiotik xüsusiyyəti var. İmmunitet sistemini gücləndirir. Bədəndə meydana gələn yağlanmanı azaldır, arıqlanmağa kömək edir. Stresi yox edir. Bəlğəm dağıdıcı keyfiyyəti vardır. Prostat iltihablarını azaldır. Çiy soğan yemək, yemək sonrası qandakı ümumi qliserid səviyyəsini aşağı salır. Sinüzit probleminin qarşısını alır. Soğan suyunun faydasına tam nail olmaq üçün ən az ayda 15 gün içilməlidir. Hazırlanmış suyu ilıq olaraq için. Günorta və axşam yeməklərindən 10 dəqiqə əvvəl 1 stəkan için. Soğan qabığının quru və təzə olması vacibdir. Polikistoz ovari xərçəngi, kişilərdə xoş xasiyyətli prostat xərçəngi varsa, ildə 2 dəfə həftəlik soğan suyu içmək məsləhət görülür. Cinsi problemlərin ən mükəmməl həllidir. Tük qatlanması probleminiz varsa, bir ədəd orta boy soğanı sobada isidib dayana biləcəyi istiliyə gətirib, həmin problemli bölgədə 25 dəqiqə saxlayın. Sonra gül suyu ilə həmin bölgəni təmizləyin. Həftədə 4 dəfə təkrar edin. Hamilə qalmaq istəyənlər də qorxmadan soğan suyunu içə bilərlər. Menstruasiya bitəndən sonra 7 gün içində içilməlidir. İkinci menstruasiyanı görmədən 10 gün əvvəl yenidən 5 gün və ya 7 gün için. Bitəndən sonra əncir qurusuna başlayın. Soğan suyu necə hazırlanır? Bu kürü hazırlamaq üçün 1 ədəd qəhvə rəngi soğan və 2 stəkan xlorsuz su götürün. Qırmızı, bənövşəyi, qabıqlı soğan seçməyin. Bunların təsiri olmur. Soğanı yuyub, sirkəli suda bir az saxlayın. Suyu qazana əlavə edib qaynadın. Qaynadıqdan sonra quru soğanı elə qabıqlı 4 hissəyə bölüb suya qatın. 5 dəqiqə qaynadıb götürün, ilıqladıb için. Əgər video xoşunuza gəlsə, bəyən düyməsinə basıb bizə abunə olmağı unutmayın.